Fövqəladalar Nazirliyinin Mülki Müdafiə Qoşunlarının Tibb Xidmətinin rəisi də vəzifəsindən azad edilib. Məlumata görə Tibb Xidmətinin rəisi Polkovnik Əli Gülov Elçin Vələğoğlu öz istəyilə işdən azad olunub. Onun yerinə müvəqqəti olaraq Fövqəladalar Nazirliyinin Mülki Müdafiə Qoşunlarının Tibb Xidmətinin rəis mavini Ərəssun Əliyev təyin edilib. Qeyd edək ki, Polkovnik Elçin Əli Gülov Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin yaxın qohumudur.